Masın sen. Hapiste olanın yoksa Rusya'da? Hapiste olanın. Niye onu daha çok? Onunla büyümüş biz bir yere. Kardeşim çok Rusya'da olur. Büyük o kardeşim. Ata bir ana bir kardeşinizdi. Bəli, bəli. Biz hamımız doğmuyor. Bəli. Uşaqlıqdan gedib o Rusya'ya. Bəli, babam aparım onu. Aa, demeli baban nənəndən ayrıldı, getdi Rusya'ya. Ayrılmıyor. Hə də, yani buradan çıxdı, getdi bəli, Rusya'ya. Bəli. Uşaqlıqdan qalıb orada yaşayıb, bir iki dəfə gəlib bura qayıdıb yenə orada heç görməm sən onu. Görmüşəm. 11 ildən sonra gördüm. Rayonda, onda nənəm də sağ idi, gəlmişdi rayona. Yəni, indi neçə ildir görmürsən? Uzun müddətdir. Nə qədər? 3 il, 4 il olar. 3-4 ildir. Niyə belə? Da, yəni, görmüşəm necə, gəlmişdi Azərbaycana bir axana. Yox, bu soyuqluq mu var ortada, yoxsa? O, Rusiyada yaşayırdı, yəni, burada elə, gəlib məsəl üçün gələndə görüşmüşük. Bir dəfə gəlmişdi bu yaxınlarda, onu da görüşmüş, ondan qabaq 3 il. Amma belə isti bir münasibətiniz yoxdur, tez-tez zəh vurasan, qardaş nə tərsən, yaxşıya. Normaldir belə, normaldir. Amma buradakı ilə bəli, olan kimi deyil də. Çünki burada ilə bir böyümüşük, elə Bakıda da, rayonda da. Bax, neçə yaşında Bakıya gəldiniz, neçə yaşından burada qaldınız, nələr elədiniz, nələrə qatlandınız, danışda biraz özündən. Mən 2017-də yanvar ayında Bakıya gəldim. Başladım online satışda işləməyə. Onda daim gildə qalırdım Şağanda. Onda bu cinayəti qardaşınla bərabər mi törətmişdiniz? Xeyr, onda hələ cinayət yox idi. Mən başladım işləməyə. Sonra elə bir aydan sonra evim verilməsi xəbəri verildi mənə. Bəli, dövlətimiz ev verdi sənə. Sosial Müdafiə Nazirliyindən. Evimə köçdüm, işlədim. Və təəssüflər olsun ki, o evi də satdın. Müəyyən səbəblər. Borclarına görə, ödəyəcəyi pullara görə o evi də satıbdır. Yəni, məcbur qalıb satıb da. Məcbur qalıb satıb o evi də. Amma belə olub da, məsələn, notariusla verib ki... Borc müqabiləsi kimi. Hə, borc müqabiləsi kimi veribdir o adama, amma indi o pulları da qaytara bilmir deyə ev hələ də qalıb o adamlarda. Qaytarmadıqca da onlar da qalacaq da. Mən belə başa düşdüm, deyilmi? Nə qədərdi ki, borcunuz? 11 min manat qaytarılmalı belə. İnşallah, inşallah. Görək nələr olacaqdır. Və birazdan bağlanacaq, çatacaq ora. Aha, ilk qarşılanma. Dayan görüm, dayan görüm. Tərana necədir vəziyyət? Mən həyəcanlandıram qız sənin yerinə. Hələ ki maşından düşmüşük. Qulaq az, siz darvazadan o boyda girmişsiniz, qarşılayan yoxdur. Nətər girməyiblər deyə, darvazadan çəyir giriblər. Girmiş ya. Aha. Hə, Tərənə?
qarışmıram. Ona görə getmədim. Bax o gün sənə də dedim. Mən qarışmıram. Evlənirsən, dəstəyəm, yanındayam. Mən də onları istəyirdim də ki, görəm, görmək. Ta indi gəliblər indi. İndi bak, gəlin, indi bak, təqdim edin özünüzü. Baxma da qız anasıdır, indi dil uzandı, başı uca oldu, qız gedibdi. Adətən qız anasına tənə eləyirlər ki, sənin qızın qaçdı, sənin qızın qaçdı, sənin qızın getdi deyə. Dalınca gələn olmadı. Ən azı dalınca gələn olmadı. Bu adətdir, bu getmək lazımdır. Çünki elə olmadıqca onun başı uca olmur. Nolak, buradan keçsinlər də, bir tutan yerdə dayansınlar da. Bu operatora deyin, bir dənə... Çıxar çölə də tərənə onları. Çıxardın çölə, çöldə gərək masa açardınız bir dənə. Çıxın çölə zəhmət olmasa, qoy kameralar tutsun. Ha, indi onlar çıxarlar çölə, danışarlar. Yenə canlı bağlantımız var. Elə Aslangildə göstərginən Sevinç. Aha, hamı stolun başındadır. Ha, tərənə eşidirik. Operator çox tərpənməsin, bir yerdə qalsın, opçi plan versin. Ümumi plan bir yerdə dayan ki, zəhmət olmasa, aparatımıza xaric edin. Bir yerdə dayansın, ümumi plan versin. Ümumi plan, aha, böyük plan. Harada yaxşı tutursa, orada dayanın. Aha. Ümumi plan versin. Təbii ki, üzr istəyirəm, bir dəqiqə biz başlayaq. Aha, ümumi bir plan da olsunlar, əsas tərpənmə zəhmət olmasa. Başlayaq mı, tərpənsin biz eşitirmi? Bir ümumi plan versin, kruplu verməsin də. Buyur. Aha. Ümumi plan verdi, zəhmət olmasa. Ha, bir yerdə dik dayan, harada tutursa. Zahar bəy, təbii tamam. Ki... Aha. Ala. Aha, başlayaq mı? Təbii ki, Zahar bəy, yəni bu canlı çəkilişin də həyəcanlıdır. Mən keçən dəfə də yəni dedim bunu, hiss elədim ki, doğrudan da ailə gözəl ailədir. Bu ailədən xoş təəssüratla ayrıldım. Xüsusilə də Vəfa xanım, Habibə doğrudan olduqca sakit mədəni insanlardır. Düzdür, o biri qohumlar da danışdılar, biraz gərginlik yarandı. İndi bunu bütün tamaşaçılarımız gördülər. Amma bu normal bir şeydir. Hamı istəyər ki, övladı seçimində yanılmasın. Hamı istəyər ki, övladın ailəsi əbədi olsun, yəni bir ömür davam eləsin, heç kimin ailəsi dağılmasın. Bu normaldır onların həyəcanı. Amma mən istəyirəm ki, birinci biz barışığa gəldiyimiz üçün, yəni Nurlan qohumları barışığa gəldiklər üçün, birinci Nurlan haqqında danışsınlar, o suallara cavab versinlər. Bax, siz Nurlanın bacısının qaynatasısınız. Nurlanı da yaxından tanıyırsınız, Vasif bəy oldu, eləmi? Bax, Vasif bəy, danışın, Nurlan haqqında yaxşısında pisini... Tərif deməyək də, nə var onun? Olar mı? Buyurun. 10 ildir mən onlarla qohumam. 10 ildir Nurlanı tanıyıram. Yəni, mən acıqlanmışam da. Çox tərbiyəli uşaqdır, mərfət uşaqdır. Bir dəfə mənim qabağımdan qayıtmaz. Yəni, həməşə nə demişəm deyib baş üstə. Ona görə də bugünkü günü biz onun barışıq üçün... Gəlmişik. Ürəklə gəlmişik. Ürəklə gəlmişik. Bilirəm ki, bacısı da başınızın tacıdır. Çox sevirsiniz gəlmişik. Əlbəttə ki, yəqin ki, xoşbaxt olarlar, xoşbaxt olacaqlar. Nurlan çox yaxşı oğlandı, ailə canlı oğlandı. Bax, Vasif bəy, Şəfa da neçə gündür sizin evinizdə qalır da, yəni. Bəs Şəfa haqqında ilk təəssüratınız nə oldu? Şəfa da çox yaxşı qızdır. 15 gündür bizim evdədir. Şəfanı mən özüm gətirirəm. Nurlanı orada təhvil verirəm. Verilişdən çıxandan sonra yenə də götürürəm, aparıram öz evimizə. Necə bir qızdır? Çox yaxşı qızdır, çox yaxşı baladır. Ümumiyyətlə, bax, indi siz bir böyük kimi, necə onları yaraşdırırsınız mı? Bir xasiyyətlərində nə isə uyğunluq hiss edirsiniz mi? Çox uyğundurlar bir-biz adına. Allah xoşbaxt eləsin. Şəfa da çox tərbiyəli uşaqdır, tərbiyəli qızdır. Ailə tərbiyəsi görüb. Mədəni qızdı, çox xoşum gəldi sözün açıq. Tərənə, o bibi var idi, mənim üstümə gələn. Zahur araşdırsın, Zahur araşdırsın deyən. Hə, Zahur bəy, burada Sevdə xanımı deyirsiniz. Hanı. Hə, Sevdə xanım. Bir dənə mikrofonu ver ona, mən dediklərimi ona de. Aha. Qoy o özü indi orada oturub Nurlanın qohum əqrabaları. Nə sözü var onlara desin. İndi, bax, Zahar bəy deyir ki, bax, qarşınıza Nurlan qohum əqrabasıdır. Buyurun, çox gözəl, çox gözəl. Verin, onlara cavab versinlər. Mən nə deyim? Mən Nurlan haqqında buyur danışırlar, qızımız da göz qabağında. Deyir, mən nə deyim? Az o gün məni öldürmürdün oradan ki, Zahar, araşdır ki, nə? Ondan ibarətdir ki, mən 40 ildir bu ocaqda gəlinəm. Yox, axı sizin... Hə, suallarınız var idi, hə. Sizin suallarınız var idi da, düzdür mü? Elə suallara görə gərginlik yarandı. Yox, əslində haqq verir ya, düz suallar veririz. İndi verin də, özünüz verin sualı. Biz də bilək ki, kimlə qohum olmuşuq?
Ondan sonra necə oğlanla qohum olmuşuq? Su girdi qaba, oldu içməli. Nurlan da bizim bir balamız. Araşdır. Hamı sənin belindədir. Niyə zor? Xeyr. Dur araşdır. Mən Nurlanı xeyr, çox istəyirəm. İnsan bəli, kimi, bəli. Bir yaxşı qardaş kimi, bəli. Bir kiçik qardaş kimi, amma o arvada necə baxacaq, saxlayacaq, saxlamayacaq, mən buna cavabdeh deyiləm. O yox, hədəf kimi sən yaxşı mən hər gün gedib onların evində oturmayacağım ki, görüm Nurlan xanımına necə baxır, şiddət göstərir, göstərmir, necə rəftar eləyir, nəsə alır, nəsə almır. Mən onu bir insan kimi tanıyıram. Bəli. Bir bura gəlib gedən və mənim daimi kömək elədiyim insanlardan bəli, biri kimi baxıram. Dey bu sözləri mən, çünki sonra hədəf sən olursun. Yo yo yo. Mən sabah ox bir xanıma necə baxa bilər? Məsələn mən Nur Hüseynlə dostam. Hüseyn də mənlə dostdur. Hüseyn mənim evimdə mənim xanımıma münasibətimə cavab deyildimi? Dostlar bir-birinin evində ailəsinə rəftarına cavab deyildimi? Əsla cavab deyil. Onu öz işidir. O xanım saxlaya bilir, saxlaya bilmir. Arvad saxlayandır, saxlayan deyil, o onun problemidir. O kənarda sosial olaraq insan kimi əla insandır. Amma xanıma rəftarda necə olacaq, onu zaman göstərəcək. Mən yox. Vəfa ilə danışım mən. Daha sonra gəlin Laviyu ilə danışaq, çünki orada biraz ehtimallarımız çox şeydir də, yəni birdən qırıla bilər. Bəli, bəli. Təranə, buyursunlar. Təranə, eşidirsiniz məni? Bəli, Zahar bəy, eşidirəm. Təranə, bax. Bayaqdan qızğın söhbət gedir. Nədən danışırlar əsasən? Nədən söhbət gedir? Nə anlayırsan? Reallığın hamısını Nurla... mənə de. Aha. Əsas onu soruşurlar ki, Nurlanın bir zərərli vərdişi varmı? Nurlanın məhkumluğu nəyə görə olubdur? Nurlanın ev problemi nə, hansı vəziyyətdədir? Yəni evi bilirlər ki, ev var. Yəni o evdə yaşamaq mümkündürmü? Sonra maraqlanırlar ki, Nurlanın işi gücü necədir? Qazancı necədir? Təbii ki, normal suallardır. Yəni o da bilmək istəyirlər ki, sabah qızımız orada bir əziyyət çəkməyəcək ki, xasiyyəti necədir? İndi səncə nə deyəcəklər? Deyəcəklər, Tərana, indi səncə onlar nə deyəcək? Deyəcəklər ki, hər şey aladır. Yəni, elə deyəcəklər də, yəni qarşı tərəf... Zahar bəy, əgər desələr ki, hər şey əladır, çox böyük səhvə yol vermiş olurlar. Çünki elə hamı tərifləyə bir-birini, sonra ailə qururlar, iki insan bir yerdə yaşayanda bütün o əmmalar da, bütün problemlər də ondan sonra başlayır. Mən özlərindən də xahiş elədim ki, nə var onu desinlər. Yəni, pisini, yaxşısını qoy, hər kəs bilsin. Bizim bilmədiyimiz hər hansı bir detal varmı, Təranə? Bizim bilmədiyimiz, və yaxud da bəlkə Nurlanın da bilir. Nurlan, sənə hər şey danışıbmı Şəfa həyatından? Bax, burada ata qohumlardır Nurlanın. Bəyək qeyd etdiyim kimi, bacısının qaynası, qaynatası. Bütün olanları, yəni, siz deyin, Nurlan haqqında bilmədiyimiz nə var ki? Bilirsən mi sən hər şey? Siz onu bax demək istəyirsiniz. Bizim üçün bir yenilikdir o. Biz onu artıq onu bilmirik. Bax, buyurun. Özü təqdim edin və deyin. Mən Nurlanın atasının xalası qızıyam. Nurlanın atası anası çox cavan dünyalarını dəyişibdir. Ona nənəsi baxıb böyüdübdür. Sonra da nənə də rəhmətə gedəndən sonra evladdır da qalıbdır. Biraz ona görə biraz onun o məhkumluq məsələləri olubdur. O məhkumluq məsələsi də böyüksüzlük qaldığına görə olubdur. Amma tərbiyəsinə söz olamaz o uşağın. Ağıllı, kamallı, evcanlı, işgüzar, hər tərəfli yaxşıdır. İndi insandır da, hər insanın başına belə bir iş gələr. Onu da heç kim, məsələn... Mən inciməsin, Nurlan, mənim sualım var da. Bax, bu xanıma sualım var, Təranə. Bəs yaxşı, bax, indi xeyir işdə bütün axsaqqallar gəliblər. Xeyir işdə bütün axsaqqallar gəlib. Nurlanın o çətin vaxtında, belə bir addımı atdığı vaxtda o axsaqqallar haradaydılar, niyə yox idilər? Niyə görə Nurlanın belə bir addım atmasına şərait yaradıldı? Səbəb nə idi? Niyə, məsələn, deyək ki, o gənc iki uşaq Bakıya buraxıldı, sərbəst buraxıldı. Bax, indi atanın qohumlarıdır, gəliblər, xeyir işdə iştirak eləyirlər. Bu iştirakı mən sırf doğrudan da içdən dəstək kimi qəbul eləyərəm o zaman ki, mən bilirəm, ha, gəliblər. Sadəcə olaraq da Nurlanın əli çatan qohumları bu insanlardır və onları göndəribdir oraya. Amma bəs o zamanında niyə dəstək olunmadı Nurlana?
Ay, sağ ol. Düzdür Zahar bəy. Bax, zamanda Zahar bəy soruşur ki, yaxşı, bax, bugün gəlmişsiniz, çox sağ olun, yenə gələcəksiniz bir qohum kimi. Amma zamanında, bax, o ki, o səhvləri eləyəndə, onun yanında niyə heç kəs olmadı? Niyə kimsə onun, bax, bir deyək də qanadığın altına almadı? Hansı səbəbdən uzaq düşdünüz? Amma bir-birindən uzaq da. Necə? Mən də Nurlanın atasının xalası qızıyam. O sualı birinci cavab verin, zəhmət olsa. O sual, biz hamımız ailəli olduq, hamı bir-birindən çox uzaqlara düşdü. Uşaqlar, hə, uşaqlar məktəbdə oxuyana qədər xalam dururdu, xalam baxdı onlara, gözəl də baxırdı. Ha, indi xalam öləndən sonra qaldı baş-başına. Mən də bilmədim haradaydı uşaqlar, həqiqi. Mən özüm də başqa yerlərdə işləməyə getmişdim, internetdə oxuyurdu. Xəbər bilirdik, çox da pis olurduq. Tərifi gəlir. Yəni, həmişə, həmişə, həmişə onun tərifi gəlir. Yaxşıdır, müəllimlər həmişə. O qədər istiqanlıdır ki, bax, onun uşaqlar, bu uşaqlar Qəbələyə futbola gedirdilər. Yaxşı futbol oynayan uşaqlar idi. Çox çalışdım, şəxsən mən çox çalışdım ki, onları idmana, futbola təşkil elətdirəm. İndi aldıramadım da, vəziyyət elədir ki, uşaq nə qədər çalışdısa alınmadı. Şəxsən mən xalası, mən onun üçün çox əziyyət çəkdim, alındıramadım. Xəstəlik bir yana. Elə bir xasiyyəti varmı ki, tez-tez deyirsiniz ki, Nurlan, deyirsiniz ki, Nurlan, bunu tərgit bu xasiyyəti. Yəni, bu xasiyyət sənin ziyanvadır, bu var elə bir cəhətləri. Mən görməmişəm elə xasiyyətin, çox şirindir. Bax, böyüklə, kiçinə elə danışır ki, can, can. Mən onu çox az görmüşəm. Həqiqətən də bir məhəddər... Siz az görmüşsünüz, amma mən bəzi şeylər demək istəyirəm. Nurlan çox tərs oğlandı. Can, can, xalas, xalas, elə qurban olur. Əsəbliyi var. Səhv deyirəmsə, dinə səhv deyirsən. Yox, mikrofonu götür də, yəni var. Yəni, bu şeylərin var da sənin. Yəni, əsəbliyin var, tez özündən çıxansan, tez qərar verənsən, impulsivsən, emosionalsan, bütün bunların hamısı var da. Məsələn, mən indi Şafaya baxıram, amma Şafanın... Bir də bəzi... Hə, buyur, buyur Tərənə. Bir də bəzi məsələlərdə, məsələn, öz bildiyini eləyəndir. Var, indi bir çəkiliş vaxtı mən bir iki şey hiss eləmişəm, ona görə deyəm ki, öz bildiyini eləyəndir. Məsələn, deyərsən ki, Nurlan, bunu eləmə... Nurlan ağlına batıbsa, o onu eləyəcək. Aydındır. Tərənə, biz oğlanla bağlı demək olar ki, gizli saxlı heç nəyimiz yoxdur. Qızla bağlı nələr var? Məsələn, xasiyyəti nədir? Bu açıq desinlər, tanıtsınlar bizi. Nələr olub həyatımızda, nələr keçibdir? Zahar bəy, bir onu biləyəm ki, anası Vəfa xanımdan sözü almaq mümkün deyil. İndi bax, xahiş eləyirəm ki, bax, canlı çəkilişdir. Biz oğlan evini dinlədik də, düzdürmü? İndi siz də danışın, siz də qızınız haqqında məlumat verin. Qızınızı çox az tanıyırıq, buyurun. Bu necə bir qızdır? Təhsil alıbmı, məsələn? Yox, təhsil almayıb. Bax, qəmirdə, aha. Təhsil almayıb. Orta məktəbə gedib. Orta məktəbi oxuyub. Elə kəndin o başını tanımır. Heç bayaqları televizordə çəkiliş vaxtı isə orada dedi ki, bizim kəndimizdir. Tanımır. Yəni, evdən çölə çıxmayıb. Ona demək ki, işləməyib də? Yox, işləməyib. Bəs ev işləri, onu ev işlərini qəşək bacarır? Ev işlərin hər işləri bacarır, yemək şirməyi bilir. Sonra oturuşun, duruşun bilir, ağıllıdır, kamallıdır. Amma, maşallah, amma elə ola bilməz ki, insan tövb belə, bizə kamil insan demək olar ki, yoxdur, ideal insan yoxdur. Hamımızın çatışan, çatışmayan cəhətlərimiz var. Bax, elə bir şey var ki, sual vermək istəyirəm, Tərənə, Tərənə, bu mənim qızımdır. Mən sual vermək istəyirəm, eşidirsən. Xanım haqqında desinlər, xanım mən araşdırmalarıma görə xanım bir dəfə nişanlı olubdur. Bu nişan niyə qayıdıbdır, səbəb nə olubdur, problem nə olubdur, nə baş veribdir? Qızınız nişanlı olub bir dəfə. O barədə danışın. Qızım nişanlı oldu. Onda da qohumu idi, Bakıda yaşayırdılar. Nə vaxt olub bu? 5 il bundan qabaq. Bilə də, xasiyyətləri tutmadı. Neçə nişanlı qaldılar? 4 il nişanlı qaldılar. 4 il? O da mən saxladım, da mən qaytarmırdım. Dedim, qohum ağrəbə, bizə nə deyər? Amma alınmadı da, alınmadı. Gəliş-gediş olmadı, ana, ata. Ana, ata, gəlmədi, gedmədi. Soyuqluq oldu da? Soyuqluq oldu. Onlar tərəfdən soyuqluq oldu. Saymamazlıq oldu.
Onlar tərəfdə saymamazlıq oldu. Saymamazlıq oldu. Elə bir üzü taxtalar çıxdılar, getdilər, sonra iş gəlmədi. Belə şey olmaz. Bunu qaytardılar. Mən də qaytardım. Qısa reklamdan sonra qayıdacağıq. Yox, hər şeyin bilinməsini istəyirəm. Hər şeyin ortada olmasını istəyirəm ki, gizli saxlı sabah internetdə, sabah hansısa şəkilinizi qoyanda qoy deyilsin ki, Zaurun efirində bunlar hamısı danışılıbdır. Özünüzü öldürməyin. Yəni. Bəli, Zaur bəy, eşidirəm. Vəziyyət necədir? Sən keçib qız tərəfdə oturmusan, Təranə. Bu nə məsələdir? Ya ora rahatdır. Ya ora çox rahatdır. Yox, Təranə xan, biz oğlan eviyik də. Sən məqamını bəlli elə. Biz oğlan eviyik. Sən niyə keçib qız tərəfdə oturmusan, qız? Yox, yanımda oğlan evindən də adam var. Hə. Zaur bəy, Şəfa haqqında da bir çox məlumatlar əldə elədim. Aha. Bir çox xasiyyətlərindən dedilər, anası da təsdiq elədi bunları ki. Dey görək bir-bir. Sir verən deyil Şəfa. Şəfa birinci sir verən deyil. Şəfadan söz almaq mümkün deyil bu bir. Şəfa çox inatkardır atasına oxşayıb o cəhətdən, yəni sözündən dönən deyil budur. Bir də ki, Əli Bərkdir. Əli Bərkdir, yəni el dinlidir, yığımcıldır. Mən deməzdim. Anası səhv deyirəm, yoxsa yox. Düz deyirsən. Düz deyirəm. Bax, siz də hiss eləmişsiniz onu, yox? Bəli, bəli, Əli Bərkdir. Pul verməklə arası yoxdur. Yığımcıldır. Əsl qadındır. Amma Nurlan deyiniz ki, pul xərcləyən. Nurlan bəli, pul xərcləyəndir. Elə Nurlanı adam eləsə şəfa eləyir. Təsdir. Sözünü deyir. İnsanı da sığal verə-verə, gülə-gülə yola verir, gedir. Düz deyir, bax o xasiyyətini tutmuşam, düz deyir. Həqiqətən də elədir ya. Allah haqqı, o gün mənim otağımda, necə onu çıxartdısa, gəl, hisslənmə, gəl gəl, gəl bura, hisslənmə. Qolundan belə, sığallaya-sığallaya Nurlanı götə apardı. Yəni, tam sən axtardığın bir adamdır. Amma bax, Təranə, mən istəyirəm qız evi, özü, öz diliylə, özü desin ki, bax bu gələn qarşı tərəfə, doğrudan da razıdırlar mı? Doğrudan da istəyirlər, doğrudan da verirlər qızlarını və ürəklə halallıq verirlər. Özləri, gördülər ailələr bir-birlərini. Onun yerinizi dəyişəsiz, atası gəlsin bura zəhmət olsa. Baş Zaur bəy, indi bax soruşacaq özlərindən. Əmi də gəlsin otursun, o da aç sağ ol, çünki orada dominantlıq eləyən əmidir, əminin arvadıdır. Onlar katalizatordular orada. Onu da deməyəcəm onlara. Zaur bəy, deməli, siz bax, yəni biz indi çəkilişdəyik. Yenə də bayaq Zaur bəy dönə-dönə bunu qeyd etdi ki, biz Nurlana kömək eləmək istəyirik. Hər kəs onun vəziyyətini bilir. Yəni, bir kömək ehtiyacı olan gənc kimi, bir Azərbaycanlı oğlu kimi istəyir ki, ona kömək eləyək. Bu, ayrı bir şeydir. Amma siz ana-ata olaraq, bir elin aqsaqqalı, evin aqsaqqalı olaraq, bir elin aqsaqqalı olaraq, ürəkdən razısızmı? Bu, bax, bu başqa gəliblər, bu başqa razısızmı? Sizi narahat eləyən nəsə varmı? Xeyr duanızı verirsinizmi? Bax, oturublar üzbəyüz sizlə. Xahiş eləyirik. Bizə görə yox, çəkilişə görə yox. Sadəcə o içinizdən gələn kimi deyin. Siz razısızmı? Razıyam. Yəni, içinizdən gələn. Təranə. Öz qərarınız. Ananın adı nədir? İlk gündən o. Vəfanın səsi çıxır. Vəfa xanım. Bax, vəfanın səsi çıxmır, başı yox deyir. Sonra deyəcək ki, kadra baxın, mən başımı belə-belə eləmişəm. Qoy möhkəm səslə desin. Mən qorxuram deyə, ilan vuran alaçatıdan qorxar. Baş oldu. Allah haqqı, səsi çıxmır, başı belə. Xahiş eləyirik, möhkəm deyin, səsiniz aydın işitilsin. Birbaşa kameraya baxın deyin. Deyirəm, ilk gündən o mənə dedi ki, Nurlanla xoşum gəlir. Qız dedi. Mən də baxdım belə bir ana kimi. Belə qəlbimə yatdı da. Əsə elə bir qəlbimdən gəldi ki, yaxşı olacaq. Bax, indi sözünüz nədir? Bax, canlı efirdə milyonlarla insan bizi izləyir. Xahiş eləm, içinizdən gələn kimi deyin. İstəyirsiniz mi bu izvac baş tutsun? Ürəyinizdəndir mi? Bir təsir yoxdur ki sizə nəysə? Yox, heç bir təsir yoxdur. O mənə ana deyəndə çox kövrəlləm. Nurlan. Danışa bilmirəm. Sizə ana deyir. Ana deyir, çox tutuluram, o ilə danışa bilmirəm. Mənə sığınır da, ana kimi hesab edir, sığınır mənə. Mən də əlimdən gələn eləyəcəm. Mən də ora. Bir ürəkdən deyirsin, Allah xoşbaxt eləsin. Allah xoşbaxt eləsin. Atası da desin, Təranə.